Salam izləyicilər. Mən Leyla Yusifli. Bu gün sizə Dövlət qulluğu imtahanına düşən 10 qəbul sualı izah edəcəyəm. Gəlin baxaq. Deməli, ilk mövzumuz cədvəllər mövzusu ilə bağlıdır. Cədvəllər mövzusu Dövlət qulluğu imtahanına geniş şəkildə düşən mövzuların ən birincisidir. Deməli, bizə verilən test tapşırığında nə edibdi? sütun üzrə yanaşıb birinci və üçüncü sütunların hasili bərabərdir ikinci və dördüncü sütunların cəminə. Baxın, 4u vurub 3ə elə də 12. 7 ilə də 5i toplayıb bu da bizə verdi. Nəticə olaraq 12. Deməli, birinci üçüncü sütunları bir-birinə vurur, ikinci dördüncü sütunlar isə topluyur. 9un üzərinə hasil ifadənin gəlsək 15 eləyər, biz buradan x-i tapırıq. Nəyə bərabərdir? 6-ya. Deməli cavabımız nəymiş? B bəndə. İkinci sualımıza keçid eləyək. İkinci sualımız da cədvəllər mövzusu ilə bağlı olan qəbul sualıdır. Deməli burada nə edibdi? Ə birinci sütuna nəzər yetirirəm. 18 ədədi var burada, 0 var, -1 var, 26 var. Bu ədədlər onun göstəricisidir ki, yəni xüsusi olaraq qeyd eləsək, ikinci və üçüncü sütundan birincini alıb. Yəni nisbətən ədəd böyükdür. 0 var, nisbətən ədədimiz böyükdür. Bu şəkildə olduğu halda biz ikinci və üçüncü sütundan birincini almağa çalışmalıyıq. Deməli nə idi burada? Buna A, buna B desək, A-nın kubu çıxılsın B. Deməli, 3-ün kubu bizə verəcək nəticə olaraq 27. 27-dən 9-u çıxsaq alacağıq 18. Cavabımız nəyəmiş? 18 imiş. Bu şəkildə digər hədləri də müəyyənləşdirəcəm. Məsələn, nümunə olaraq bunu da izah edeyim. -1-in kubu çıxılsın 0. Onu qeyd eləyim ki, mənfi ədədin üzərində əgər tək sayda ədəd deyənarsa, yəni Sonu tək ədədlərlə bitən bir ədəd deyənarsa, işarə olduğu kimi qalır. Cüt ədədlər olarsa mənfi ədədin üzərində işarə müsbətlə əvəz olunur. Mənfi 1-in kubu eləyəcək mənfi 1. Bir. Mənfi 1-dən də 0 çıxanda bizə nəticə olaraq veriləcək mənfi 1. Sonuncu hissəyə baxsaq, 4-ün kubu çıxılsın, buna bir də nə x deyək bərabərdir 26-ya. 64 - x = 26. Biz buradan alırıq ki, x = 38-ə. 64-dən 26-nı çıxdıq. Digər bir suala keçid eləyək. Bu sualımız isə açıq tipli cədvəllərdir. Yəni riyazi əməliyyatların iştirak etdiyi. Biz burada bir sütun və bir sətir ayıraraq A kəsişmədə olan ifadələrdən istifadə eləyərək tənliyimizi quracağıq. A ilə B-nin kəsişməsində 14 deyənib. Qeyd eləyirəm ki, A/B = 14-ə. B ilə C-nin kəsişməsində 22 deyənib. B ilə C-ni toplayıram, bərabərdir 22-yə. C ilə A-nın kəsişməsində 16 deyilibdi. C + A = 16-ya, C + D isə = 25-ə. Gördüyünüz kimi, sütun üzrə nəzər yetirsək, A-dan 2 dənə, B-dən 2 dənə, C-dən 3, D-dən 1 dənədir. Bizdən A + B-nin x ilə ifadə olunubdi. Bu bizə ipucu da əslində. Yəni mən axırıncı D-li ifadəni saxlayacam, digər 3 dənəsini tərəf-tərəfə toplayıram. Onda mələcək A + 2B + 2C c = 14 22 16-nı toplasaq eləyər 52-yə. Hər tərəfə 2-yə bölsək a üstə gəl b üstə gəl c = 26 olar. Beləliklə aldıq ki, a üstə gəl b üstə gəl c-ni x ilə işarəleyib, burada isə 26 aldıq. x = 26-ya. Mən də d-ni soruşur və x-la ifadə edib, gördüyünüz kimi Sonuncu p-sini tapmalıyıq. D-ni tapmasdan əvvəl nə edərəm? E, buradan C-ni müəyyənləşdirərik. A + B 14-ə bərabərdirsə, burada A + B-nin əvəzinə 14 qeyd eləsəm, 14 + C 26, biz buradan C-ni rahatlıqla tapa bilərik ki, C = 12-yə. Beləliklə C-nin əvəzinə 12-ni qoysam, 12 + D = 25-ə, D = 13 alarəm. D-nin qiymətini 13 tapdıq, x-ın qiymətini 26. D-ni x ilə əvəz etmək üçün 13 26 ilə əvəz etməliyik. 13 bərabərdir 26 bölünsün 2-dir. Yəni 26-nın əvəzinə x qoysam, x bölünsün 2 alınar. Cavabımız B-dir. Digər sualımıza keçid edək, 4-cü sualımıza. 4-cü sualımız analogiya ilə bağlıdır. Analogiya ilə bağlı olan qəbul sualımız. Əbizə verilmiş igidlik, qəhrəmanlıq, bunlar sinonimallaşdır. Binokulla sinonim olan isə dürbündür. Cavabımız B bəndidir. 5-ci sualımıza keçid eləyək. 5-ci sualımız dördlü ardıcıllıqdır. Dördlü ardıcıllıqda dərslərimizə qeyd etdiyim kimi əsasən 1-ci və 2-ci sətirdən 3-cü və 4-cü sətir müəyyənləşdirilir. Deməli 1-ci, 2-ci sətirə uyğun olaraq 3-cü, 4-cü sətiri müəyyən edəcək, təyin edəcək. 40-dan 20-ni almaq üçün 2-yə bölür. 20-dən 24-ü almaq üçün üzərinə 4 gəlir. 24-ü 2-yə bölür 12, 12-nin üzərinə 4 gəlsə 16. İkinci sətirdə baxıram ki, bunun əksisi olur. Bölməcə isə vurmaya çevrilibdir, toplama dəsə çıxmaya çevrilibdir. Beləliklə, belə nəticəyə gəlirik ki, birinci və ikinci sətir arasında əlaqə yalnız işarələrin dəyişməyidir. Biz də 3-cü və 4-cüyə tətbiq edəndə zaman işarələri dəyişəcəyik. Böl 5, beş, 50-ni 5-ə bölsəm 10 eləyər. Üstünə 5 gəlsəm 15 beş eləyər. 5-ə bölsəm 3 eləyər 15-in. 3-ün üzərinə 5 gəlsəm 8 eləyər. Beləliklə, 8-ci sətirdə də vur 5 - 5 ifadəsi ödənməlidir. O da hansı variantdadır? Elə A bəndində görünür. vur 5 - 5. vur 5 - 5 öz əksini tapmışdır. Digər bir sualımız isə 6-cı sual operatorlarla bağlıdır. H-yar operatorlar şərt operatorudur. Gördüyünüz kimi, bizə verilən ifadədə A əgər böyükdür B olarsa, birinci düsturda yerinə qoyacağıq. A əgər kiçikdir B olarsa, ikinci düsturda yerləşdirəcək. Belə ki, ilk öncə birinci mötərsədən başlamalıyıq. 2 və -4-ü müqayisə eləyək. 2 -4-dən böyük olduğuna görə birinci düsturda yerinə qoyuram. Olur 2-nin kvadratı += -4. Bu bizə nəticə olaraq verir. 4 - 4 = 0. Yəni aldım ki, birinci mötərizənin cavabı 0-dır. 0 üşə işarəsi operatoru yəni sağında da 9 bərabərdir 3 üstü x. İndi isə operatorun sol və sağ tərəfində 0 və 9 dayandığına görə 0 və 9-u müqayisə eləyəcəm. 0 9-dan kiçik olduğuna görə ikinci düsturda yerinə qoyacağıq. Beləliklə olacaq ki, b-nin kvadratı, yəni 9-un kvadratı çıxılsın 0 bərabərdir 3 üstü x-ə. 9-un kvadratı 81. 81-dən 0 çıxsa 81 bərabərdir 3 üstü x-ə. 81-in özü isə 3 üstü 4-ə bərabərdir. Yəni x burdan aldıq ki, x bərabərdir 4-ə. Bizə isə ilə x-in qiymətini tapmaq soruşurdu. Digər bir sualımız, yəni 7-ci sualımız e, fiqur ədəd əlaqələri, rebuslarla bağlı olan test tapşırığıdır. E, dairələr verilibdir. Dairələrin içərisində yazılan ədədlərdən e, biz sual işarəsini tapmalıyıq. E, Üzrlüsən, yalışdır, burada sual işarəsi olmalı idi. Aha. Deməli 2 iki və 2-dən digər 2-ni almalıyıq. 1 və 6-dan 3-ü almalıyıq. 5 və 12-dən 30-u. Nə edir? Baxaq. Burdan aydın şəkildə əslində görünür. 5-i vurub 12-yə 60, özündən 2-yə bölüb 30. 2-ni vurub 6-ya 6, özündən bölüb 2-yə 3. 2-ni vurur 2-yə 4, özündən 2-yə bölür 2. Sonuncu ifadədə də 5-i vuracağıq 14-ə, eləyəcək 70. 70-i özündən 2-yə bölsək cavab alınacaq 35. Növbəti sualımıza keçid eləyək. 8-ci sual ə, hesab əməlləri mövzusu ilə bağlıdır. Ə, bu tərzdə olan hesab əməllərini müəyyənləşdirmək üçün həm toplama verilib, həm çıxma verilib, eyni ədədlər də gördüyünüz kimi. Biz nə edərik? Özümüzdən buna bir dənə x deyərik, buna isə bir dənə y. Gördüyünüz kimi k-lə x dedim. x + y, y = 99-a x - y = 27-yə. Belə bir sistem aldım. Bu sistem tənliyini həll edən zaman tərəf-tərəfə toplayaram. Bu zaman y-lər ixtisar olunar. 2x = 126-ya. x də bərabər olar 63-ə. Yəni k aldıq ki 6-dır, l aldıq ki 3-dür. Yerina qoyub yoxlayaq. 63-dən 36 çıxsaq daha doğrusu üstünə gəlsək 99 eləyər. 63-dən 36-nı çıxsaq bizə nəticə verir 27. Həqiqətən də ötdü. Aparıb verilən hissədə yerinə yerləşdirsək 2 vurulsun 6 üstə gəlsin 3 bizə nəticə verir 15. Növbəti sualımız 9-cu sual yaş məsələsi ilə bağlıdır. Deməli atanın 31 yaşı var. İki uşağının yaşları cəmi isə 8-ə bərabərdir. Həm tənlik, həm də yerinə qiymət qoyaraq tapa bilərsiz. İlk öncə tənliklə izah edəcəm. Ata u1 u2 yazaq. A atanın 31 yaşı var. İki uşağın yaşlarının hərəsini x y deyək. Yəni bilirik ki cəmi 8-dir. E, mənə deyir ki, neçə ildən sonra atanın yaşı uşaqların yaşları cəminin 2 dəfə böyük olar. Neçə il keçdiyini bilmirəm. 31-in də üzərinə bir dənə a gəlirəm. Bu a bizim ilimiz olsun. O1-in, birin, yəni birinci uşağının da üzərinə a gələcəm, ikinci uşağının da üzərinə a gələcəm. Yəni neçə il keçir-keçsin, hamının yaşı eyni qədər artar. Beləliklə tənliyimizi qursaq, 31^a = 8^2a * 2 a, çünki bizə gedərir ki, atanın yaşı uşaqların yaşlarının cəmindən 2 dəfə böyükdür. Tənliyi həll eləsək 31 + gəlsin a = 16 + gəlsin 4a. 3a bərabərdir, üzr diləsən. Biz burdan alırıq ki, a-nı sağ tərəfə keçirtsək, olacaq 3a = 16-nı sol tərəfə keçirtsək 15. Buradan alırıq ki, a = 5. -ə. Gəlin yoxlayaq. 31-in üzərinə 5 gəlsək, bizə verəcək nəticə olaraq 36. 2 uşaqdır. 8, 8-in üzərinə, tərəsinin üzərinə 5-5 gəlmişəm. 10 gəlsəm, bu bizə verəcək 18. Gördünüz kimi 36 18-dən 2 dəfə böyük oldu. Yəni cavabımız B bəndidir. Digər bir sualımız isə faiz məsələsi ilə bağlıdır. Ə sizə çox qısa bir düstur deyəcəm. X y-nin 20% -dir, y x-in neçə faizi olar? Konkret olaraq verilən faizi, yəni 100-ü böləcəksiz verilən faizə. Bu isə bizə verir nəticə olaraq neçə? 500. Deməli cavabımız nəymiş? Y bəndidir.